Əvvəla biz dəqiq ifadə edək ki, bu gün ölkədə seçki yox. Xalq cəbhəsi olaraq biz seçkidə iştirakdan yanayıq. Seçkidə iştirakın tərəfdarıyıq. Ancaq seçki yoxdursa, seçki adına bir tamaşa qoyublarsa ortaya, biz tamaşada necə iştirak edək? Xalq cəbhəsinin 300 nəfərlik qurultayında növbədən kənar seçkinin qərarını müzakirə etdik və qərara gəldik ki, bu seçkidə iştirak etməyək. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zamanı Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini Fuad Qəhrəmanlı bildirib. Həmin qurultayda yeni proqram qəbul etdik. Qəbul etdiyimiz proqramda məqsəd insanların həyatını bütün sahələrdə firavanlığa çatdırmaqdır, deyə o əlavə edib. Məsələ burasında ki, biz bu Xalq Cəbhəsinin qurultayında bu seçki məsələsini müzakirə edirik və orada məsələn 300 nəfəri bir toplantıda qərarı verdi ki, boykota gedək. Niyəsində mən toxunacağım. Ancaq ilk öncə onu qeyd edeyim ki, biz Xalq Cəbhəsinin yeni proqram layihəsi, proqramını qəbul elədik və bu proqramda cəmiyyətin cəmiyyət həyatının bütün sahələri, iqtisadiyyat, xarici siyasət, təhsil, insanların sosial təminatı, dövlət idarəçiliyi, dövlət vətəndaş münasibətləri bütün bu məsələlər geniş şəkildə ələ alınıb və bir tərəqqi modeli şəklində ortaya qoyulub ki, Xalq Cəbhəsi olaraq bizim missiyamız bu ölkəni dəyişmək, tərəqqiyə götürmək, insanların həyatını firavanlığa çatdırmaqdır. Və bizim milli maraqlarımızı təmin etmək dövlət olaraq, xalq olaraq əsas bizim məqsədimiz kimi müəyyən olunub və geniş əhatəli bir proqramdır və maraqlanan tamaşaçılarımız da gedib o proqramla bizim yaxınlarda təqdim olunacaq geniş şəkildə tanış ola bilərlər. Bu seçki məsələsində bizim boykotla bağlı qərarımız onunla bağlıdır ki, əvvəla biz dəqiq ifadə edək ki, bu gün ölkədə seçki yox. Xalq cəbhəsi olaraq biz seçkidə iştirakdan yanayıq. Seçkidə iştirakın tərəfdarıyıq. Ancaq seçki yoxdursa, seçki adına bir tamaşa qoyublarsa ortaya, biz tamaşada necə iştirak edək? Bu seçki prosesində əgər minimum rəqabət imkanları olsaydı, yarışmaq imkanları olsaydı, biz məmnuniyyətlə bundan istifadə edərdik. Hər bir seçkinin iki məqsədi var. Biri maksimum məqsəd, biri minimum məqsəd. Maksimum məqsəd bundan ibarət ki, biz seçkidə iştirak edib hakimiyyətə gəlmək imkanı olsaydı, əgər aldığımız səslərinə real sayılmış olsaydı, bir əhəmiyyəti olmuş olsaydı, biz buna maksimum məqsəd kimi baxıb yenə burada iştirak edəcəyik. Yox, hətta bu yoxdursa belə, biz hesab eləsəydik ki, bu seçkidə iştirak edin, əhali ilə ünsiyyətdə olacaqdır, insanlarla sərbəst əlaqə qurub geniş seçki kampaniyası aparacaqdır və bu da ona gətirib çıxaracaq ki, cəmiyyətdə fəallıq artacaqdır, demokratik proses güclənəcəkdir, biz yenə gedib bu prosesdə iştirak edəcəkdir. Baxmayaraq ki, heç hakimiyyətə gəlmək imkanı yoxdur. Səsləri saxtalaşdıracaqlarsa da yenə fikirləşərdik ki, burada biz xalqı fəallaşdıracaq. 2013-cü ildə cəmiyyətə müəyyən ümidlər vermiş olacaq. Bəli, belə bir imkan var idi 2013-cü ildə biz getdik iştirak elədik. Görürsünüz, yəni bizim elə əvvəldən müəyyənləşmiş boykot qərarımız yoxdur ki, biz vəziyyətə uyğun bunu verdik. 2013-cü ildə biz bilirik ki, seçkini saxtalaşdıracaqlar, yenə də imkan verməyəcəklər bizim səslərin çoxluğunu qazanmış nümayəndəmiz hakimiyyətə gəlsin. Ona görə də biz ancaq düşündük ki, bir halda ki, gedib rayonlarda miting eləmək imkanı var. Cəmaatla görüşmək, onun dərdlərini, o cəmaatın dərdini dinləmək, xalq cəbhəsinin, milli şuranın nə istədiyini xalqa çatdırmaq, adamların canlı ünsiyyət imkanı varsa biz bundan istifadə edək. O birisi maksimum məqsəd olmasın. Onlar əsas xalqın bu siyasi mübarizəyə, dəyişikliklər uğruna mübarizəyə cəlb olunmasıdır. Və indi bu imkan da yoxdur.